necə sevdim ya, necə sevdim, necə sevdim, necə sevdim ya. Xoş gördük. Məndən qabaq da hərdən studiyaya gələnlər də olarmış. Bu o deməkdir ki, ondan sonra başladı. Xoş gördük. Ay maşallah olsun. Ay maşallah olsun Gülay. Sabahın xeyir. Gəlmə, narahat olun. Mən sizə mikrofonları verəcəm. Siz qəşəng-qəşəng salın. Mən əvvəl salamladım. Siz də salamlayın. Gülay, bu nə gözəllik. Bu nə gözəllik belə. Xoş gördük. Elə bil ki, oxuyanınızı tərifləyirlər. Sabahınız xeyir olsun. Salamlayıram tamaşaçılarımızı. Yusif müəllim, minnətdaram. Bu günləri çox gözəl verilişimiz olacaq inşallah. Təbii, tamaşaçılar zövq alacaq. Şübhəsiz, şübhəsiz. Kamillə bir yerdə gözəl musiqilərimiz var. İllərdir, solo band. Bəli. Solo band. Nə gözəl, nə gözəl, nə gözəl. Bədi rəhbərimiz Nəbi müəllim. Bəli. Ürəkdən salamlayıq uşaqlar hamımızı. Peşəkar musiqiçilər burada. Kamil, sənə də xoş gəldin. Sabahınız xeyir olsun. Mən də sizləri salamlayıram. Bizi izləyən izləyiciləri salamlayıram. Dəyərli musiqiçilərimi salamlayıram. Çox sağ olun dəvətiniz üçün. İnşallah sizə gözəl musiqilər vəd edirik. Biz hər iki bu gənc, bəli, gənc amma deyərdim istedadlı, peşəkar müğənnilərimizi o xalq ulduzundan tanıyırıq. Orada onlar elə bir deyərim şouya, elə bir deyərim səsə, elə bir tərzə imza attılar ki, günü bugünə kimi sevilə-sevilə hər zaman verilişlərdə, proqramlarda, toylarda, tədbirlərdə, məclislərdə, hər yerdə onlar var. Və bir şey söyləyim ki, Kamili də İyun ayıdır, harada İsveçdə səni görüblər. Evet. Hə, xəbərim var, elə bilirsin. Deyirəm, doğrudan deyir, dünya balacadır Gülay. Bir nəfər var oradaymış, deyir ki, gedir, bir də gördüm ki, Kamil, sən Stokholmda nə edirsən?
Ha, biz mən də gəlmişəm. Görürsən ki, yəni hara getsə sənətçi insandır o, hər yerdə olur. Hara getsəz hər yerdə, hər şeydə xəbərimiz var. 100%. çox gözəl bir tədbirə getmişdik. Allah, həmişə tədbirlər olsun. Amma belədir. Belədir, tədbir idi. Həm gəlm ziyarət, həm ticarət edəm. Həm də ki istirahət elədik. Xoş gördük sizi. Uşaq, hələlik bir saniyə əyləşin və əlbət ki, əziz tamaşaçılar, bu gün çox maraqlı bir mövzumuz var. Maraqlı mövzumuz nə deməkdir? Bu mövzuya məndən daha çox Gülay söyləyə bilər, Kamil söyləyə bilər. Bu o deməkdir ki, şükürlər olsun ki, toylardasınız, tədbirlərdəsiniz. Yəni demək olar ki, vaxt aşır, demək olar ki, hər gün desəm düz olar. Hədə. Hər gün solo band toydadır. Biz də bir gündən bir. Hədə siz olsun və o toylarda da rəqslər olur. O toyluq o toyda rəqs olmadı. Dillər onda o toyda müğənni Məli belə ito da oxumadı. Bəli, sən ki ayağa durdun, oxumağa başladın. Ətraf millət ki yığılmadı ya. O qadınlar yığıldı, sən ətraf süzürlər ha. Özümə ləzzət eləyir. Bəli, yüz. Və Kamil sən oxuyursan və oğlanlar yığıldılar, üstə qızlar yığıldı, ətrafa rəqs eləyirlər. Amma bu rəqsin də bir oynamağın tərifi var da. Hərdən açıqlayım ki, qızlar o bir uzun maxi paltarda o belə oynayırlar. Mən bunu bəyənmirəm. Qəbul etmirəm, məndən heç kəs inciməsin. Və bəli, milli rəqslərimiz əndirabadi bir tərzdə ifa olunur. Bu deyərdim ki, açıqlayım ki, heç ürək açan bir şey deyil. Xanımın kişi kimi bəli. Və bizim bir sıra insanlar da var, onlar da başqa cür rəqs edir və buna əlbət ekspert kimi biz böyük bir sənətkarı bura dəvət etdik. Əlbət o elə bir şəxsiyyətdir ki, onun rəqslərinə söz ola bilməz. Mən sevə-sevə Etibar bəy Zeynalını bura dəvət etmək istəyirəm. Xoş gəlmişsiniz. Xoş gəlmiş, səfa gətirmişsiniz. Gəlin bura. Gəlin. Xoş gəlmişsiniz, səfa gətirmiş. Nə gözəl ki varsınız. Bəli, gəlin sizə mikrofon verim. Salamlayın tamaşaçılarımızı lütfən. Hər vaxtınız xeyir olsun. Xoş gördük Etibar bəy. Buyurun salonun tamaşaçılarımızı. Buyurun salonun tamaşaçılarımızı. Salam verəkim, hər vaxtınız xeyir olsun. Çox sağ olun. Böyük belə ağrılı bir mövzuya toxunmusunuz. Bir də salamlayıram hamını. Tamaşaçıları. Bəli. Etibar bəy burdadırsa, indi görəcək. Sən demə, mitollarda oynamaq nə deməkdir? Görəsən bu rəqsimizi biz özümüz bəyənirikmi? Bəs burada görəsən kənardan bəs peşəkar rəqqas necə baxır buna? Gəlin bir anonsu bərabər izləyək. Həyatımızın ən xoş günü toylarımız. Onlar necə keçirilir? Toya rəng qatan rəqslərimiz. Musiqi ritmini tuta bilirikmi? Özümüzə xoş gəlməyən rəqsimiz kimisə qanı edirmi? Əslində toylarda necə oynamalıyıq? Bu deyərdim çox müşkül, çox deyərdim düşündürücü bir məsələdir. Toyda necə oynayırlar? Qəşəng süzürlər də, bir qəşəng. Mən ümumiyyətcə gözəl rəqs yəni edən insan fərqi yoxdur, rəqqas olsun, rəqqas əsravi insan olsun. Hə, heyran oluram, çox gözəldir, yəni ona mən baxmaqdan zövq alıram. Amma biraz da paxıllıq edirik, mən niyə oynaya bilmirəm? Yox, mən çox gözəl rəqs eləyirəm, ona görə paxıllığım yoxdur. Gülay, sən məni hissləndirmə. Yox, efirdə rəqs eləmərəm, amma bilən insanlar... Baxa! Ən azından musiqi duyumu olan insan, mən belə düşünürəm ki, ən azından ritmi olmalıdır. Yox, yox, musiqi ritmi olan insan da, yəni musiqi ritmlərində belə bir eləyir, inan ayaqlı, mən nə qədər kadrlar var, belə inan şoka düşürsən ki, bu rəqs deyil. Bəs Etibar müəllim, baxın, belə bir şeyləri dəfirir, milyonlarla YouTube-da belə bir videolar var. Mən baxanda iflic oluram. Bilirsiniz, üzr istəyirəm sizdən. Və bilir ki, əsasında siz o videoları seyredəcəksiniz. Yəni, doğrudan da, mən yenə deyirəm, mən indi bu saat baxdım, orada da elə demək olar ki, mən bu saat nə qədər ki, bu toyxanalarda rəqs eləyənlər var, indi mən də 47 ildir müəllimliyə eləyirəm. Maşallah olsun. Yaşımda da deyim, 69 yaşım var. Maşallah olsun. Formada yox. Heç 69 vermək olmaz. Yəni, nə edim istəyirəm? Mən hərdən bir olur ki, bunlara çox bir dəfə olur ki, bir verilişlərdə çıxıblar ki, bəs mən Etibar müəllim biz tələbələriyik. Sonra mən harada ki, çalışıram, işləyirəm, ora çağırtdırdım onları ki, dedim ki, mənim balalarım, mən sizə belənçinə rəqs hərəkətləri öyrətməmişəm. Siz bunları ancaq, tək Allah-u Teala toy qismət eləsini. Amin. Yəni, toyxanalarımız var bizim, palatqa toyları var, orada oynaya bilərsiniz. Ancaq efirlərdə belə şeyləri eləməyin. Çünki baxan, indiki cavan
uşaqlar hamısı baxır, görür ki, belə oynamaq lazımdır. Gərək belə də bu hərəkətləri eləyir. Düzgün deyil bunlar. Amma qəşək klassik tərzdə rəqs edir. Bəli, qızın qız rəqsi var, oğlanın oğlan rəqsi var. O çevik necə rəqslərimiz var bizim bu çılğın. Bunları oğlanlar oynamalıdır. Mən görürəm də, mən baxmışam. Mən dünən də elə bir xeyir işləydim. Orada da baxdım, dedim, ay bala, mənə söz ver, dedim, belə oynamayın. Ay xanımlar, xahiş edirəm, belə oynamayın. Ay Gülay, bu uzun maxi paltarda o cür rəqs etmək mümkün deyil. O belə yaşayır. Mümkün, o necə oynayırlar onu? Yox, əslində qalsa xanım, bir xanım xatın kimi rəqs eləsə daha gözəl olar. Amma mən özüm tanıdığım elə insanlar var ki, xanımlardan söhbət gedir, yəni ifaçı xanımlar. Valla elə rəqs edirlər ki, heç rəqqasından geri qalmırlar. Amma mən xoşuma gəlir. Mən nə deyim Yusuf müəllimin dediyi odur ki, uzun paltarda helənçinə hərəkətlər eləmək olmaz. Ayağını... Və elə gəlin, elə həmin uzun paltarı... Bir söz deyim, bir də görürsünüz ki, elə ana olur, elə bacı olur ki, deyir ki, əhd edirəm ki, qardaşımın ya oğlumun toyunda mən qol qaldırıb belə oynayacam. Sonra o geyimi geyinəndən sonra yadına düşmür. Özdə ayaqyalım oynayacaq. Hə, vədi yadına düşmür, ona görə məcbur qalır, rəqs eləyir. Gəlin, elə bir də... Gəlin, bir də elə bunu seyredək. Ayaqyalın oynayanlar var, sonra gəlin seyredək. Lütfən, diqqət ekrana. İcazə verin, birinci mən deyim. Buyurun. Rəqsin birinci hissəsini, yox, o biri hissəsi mükəmməldir. Birinci, əvvəlki hərəkətləri qoyduq. Qızın da oğlanın da rəqsin mükəmməl. Ayaqla, ayaqqabılarını çıxartmaqlarını mən bir mənalı yanaşıb düzdür. Tutaq üçün, Gülayın bu boyda hündür daban ayaqqabısında o cür rəqs eləmək mümkün olmazdı. Heç. Bu ayaqları rəqs eləmək, mən buna normal baxıram, öz adıma deyirəm. Amma birinci hissədə o bir elementlər oldu, onun elementləridir belə. Əndərabadi deyirlər də. Amma sonra keçdilər klassik həyatı, keçdilər çox, öz sinkron, %100 sinkron gedirdi. Üsmən, o kadrdakı oynayan oğlanlar bizim dostlarımızdır. Nə yaxşı, sağ olun. Prezident təqaçısı Xamis Cəfərov, Akif Kərimli, salamlayıram buradan. Oradakı demək olar hamısı çox profesional rəqqaslardır. Sinkron rəqs getdi, yəni rəqsin ikinci hissəsində çox mükəmməl idi. Amma birinci hissədə bir-iki dənə element, o element nə? Siz göstərə bilərsiniz, o element nə element idi, Etibar müəllim? Hərəkətləri. O birinci nə element idi, belə nəsə biraz avropalaşmış element idi o. Hə, o avropalaşmış element idi o. Amma sonra keçdirə bəli. Amma sonra ikinci hissədə artıq keçdilər konkret milli. Bəli, o biraz nə idi o belə, biraz Çarlistana... Əndirabadi deyirsən bəli, də. Bəli, Əndirabadi keçdi, amma klassik keçdi. Yəni, deməli, baxın, yox, bir dənə kadrı dəyişə bilərsiniz, lütfən, birinci, lap əvvəlində, çox rica edirəm. Artıq burada klassikadır. Bəlkə verməyəsiz siz əvvəlinə. Yox, mən maraqlıdır mənə ki, o birinci yəqin bəlkə stupley edirlər də, başlanğıc bu ilə yəni başlanır və daha sonradan isə keçir klasik versiyası, çox sonra sinkron rəqs idi, çox bəyəndim. Və ayaqyalın oynamağa da mən normal baxıram burada, çox normal, hə, düz deyir. Mən çox bəyənirəm. Mən də bəyənirəm. İki dəfə rəqs eləmişəm. Xanımların da xanım... Düzdə, ondan sonra özümü lənətləmişəm. Hayır, qardaş, xanımların da xanım yeri var da. Yəni ki, bunu balaca bir məclisdə eləyərlər, evdə bir ad günüdür, ya bir xeyir işdir. Yoxsa ki, sən efirdə bunlar düzgün deyil, ayaqqabını çıxar, özdə ki, efirdə göstərmə. Etibar müəllim, biz bu söhbət davam edəcəyik. Gəlin, mən məmnuniyyət edəcəyəm. Deyim, dolu deyib. Narahat Tomin ürəyinizi boşaldır. Siz ürəyinizi boşaldacaqsınız, Gülayət ürəyini boşaldacaq, Kamil də biz bu barədə söhbət edəcəyik. Həyatımızın ən xoş günü toylarımız. Onlar necə keçirilir? Toya rəng qatan rəqslərimiz. Musiqi ritmini tuta bilirikmi? Özümüzə xoş gəlməyən rəqsimiz kimisə qanı edirmi? Əslində toylarda necə oynamalıyıq? Biz toylarda necə oynamalıyıq? Bu dəqiqə göstərəcəyik sizə. Və bu dəqiqə
Gülay'ın bir mükemmel ifaz olacağı, Gülay'a söyleyeyim Gülay, dry bir mahnı ifade edeceksen ve burada master klası bu dəqiqə doğrudan rəqslərimizin büyük bir deyim sənətkar Etibar Bey'den göreceksiniz. Yani ifa olarken, toyda müğənni ifa ederken rəqs elə bax, belə olmalı. Şala başlayın.
Təşəkkürlər. Bir də təşəkkür. Mükəmməl. Və bu mükəmməlliyi əlbəttə Gülay, Səlin İrfan və əlbəttə bizim professional, peşəkar rəqqas belə olar. Etibar müəllim, doğrudan da bir nümunə oldu, bir klas oldu, master klas oldu və digər burada biraz da, gəlin deyək, burada klassika daha çox var idi. Yəni o əllərinin belə, bax, bu cür olması və üstəlik o belə əyləşib, bax, bu cür. Bunlar bizim toylarda az olur, bizim toylarda ancaq adırsan o belə variantlar. Bəli, bunlar bəli, o, bu nə deməkdir belə? Bu təzimdir mi? Yəni təşəkkürdür mü? Ah, mikrofon, ben mikrofon demem. O neymiş? Yani mənim. Sen benimsen. Gel benim ol. Ah, bu o kadar güzel. Ne kadar? Ver. İndi isə, ha. İndi gəlin baxaq görək, bu qədər gözəl bir nümunəvi bir rəqsdən sonra gəlin görək nümunəvi olmayan rəqs nə cür olur bəs. İnanın mən onları görəndə mən həmin toyda əgər olsaydım o toyda əlbəttə ki pulumu yazdırıb çıxıb gedərdim. Gəlin seyir edək. Səkkiz min pul alıblar məndən. Oynamaqlarına bax. Müəllim, belə oynamaq belə vacibdir. Vallahi billahi, mən düzdür biraz baxdım, ancaq mən xəcalət çəkirəm. Belə şeyləri xahiş edirəm göstərməyin. Göstərməyin. Nümunə kimi? Nümunə yox, bu yabırçılıqdır. Belə şeyləri, mən gəndirəm, mən düzdür deyə bu palatka toylarında olur da, görürsən ki, nə vəziyyətdə olurlar, hərə ağzına gələn olmuyor. Normaldir, yadır, o da. Ancaq ki, bizim, bax, beləncinə şadlıq evlərimiz var. Bizi nə cür orada qəbul edirlər, nə cür yola salırlar, belə şeyləri görürüm. Solun üstündə salto getmək hər kişi deyil. O saltonu eləmək üçün burnu üstə düşdü. İçkidir bu. O tantor disko kimi oynamaq, hə? Mən onlar bir sözləyim. İlk öncə biz musiqiçilər həmişə, yəni hamının qapısında, evində, eşiyində toy arzulayan insanları. Mən düzünü deyim, indi o insanlar da çox sağ olun. Allahın bəndələrindir, özlərində, peki də nə bilim, ürəklərindən keçib belə rəqs eləmək. Amma bizim olduğumuz toyda mən heç vaxt belə şeylərlə rastlaşmamışam. Sən hər toyu görməzsən. Yox, o elə deməyək. Sən də Kamil, ikisi də tanıyıram sizi. Rastlaşmamışam, amma ki, bilirsiniz necədir, insan getdiyi toyda məclisdə istəyir ki, əylənsin, şənlənsin, dərdini, qəmini yadından çıxarsın. Heç olmayıb, elə bir Əndirabadı rəqsin olmadır. Yox, biz deyək, məsələn, solo bəndlə, dəfələrlə biz yəni bir yerdə çalışırıq, toylarda oluruq, tədbirlərdə oluruq. Yəni, mən belə şeylərlə rastlaşmamışam, amma arzularam ki, həmişə toy olsun. Həmişə arzuda belə rastlaşsın, yox. O, belə arzulamıram, toy olsun. Amma bir dənə şey var da, uşaqlar, mən bir şey söyləyim sizə, əziz tamaşçılar. Bunu öz adıma söyləyirəm, öz adıma yox ha, indi şükür Allah, azından çoxdan biz rəqs edirik. Sözümü canı oldu ki, Etibar müəllim, bəlkə də siz başa düşərsiniz məni. Bu insanlar rəqs eləmək istəyirlər, musiqinin ritmini tutur, o ritmi tutur. O ritmə görə də artıq rəqsin tüklər figurdir. Rəqsin hərəkətdən bilmədiyindən o figur uyğun ayağını yerə vurur və əllərini belə ki, mən rəqs eləyirəm. Bu o deməkdir. Səncə insan içindəki o rəqs deyərdim, eşqini, rəqs həyəcanını ayağını yerə vurmaqla, hərəkətlərlə bildirmək istəyir. Çünki başqa figur bilmir, başqa hərəkət bilmir.
Bilirsiniz nədən irəli gəlir bunlar hamısı? Gəlin deyirəm, bu, bir var ki, deyir ki, oynaya bilmirəm, özün çəkir qırağa. Bir Əlbət. Də var indi maşallah o qədər dərnəklər açılıb ki, orada çoxdur. Mən də mənə də dəvət eləyirlər, öyrədirəm. Ancaq 2 ay, 3 ay öyrənir, belə gedim mən də bir yer açım, mən də öyrənim. Abalam 2-3 ayla sən müəllimlik eləyə bilərsən. Olmaz, olmaz. Belələri də var. Ancaq mən yenə də sizə deyim ki, bax görürsünüz, bax mən üzr istəyirəm hamıdan. Düzdür, xeyir iş Allah təala düzgün qızım düzdür. Amin, düzdür, amin inşallah. Tək ki xeyir işlər qismət eləsin. Amin. Ancaq hansı bir toyda görür axır zamanlar ki, bir yallı hamısı qonaqlı, qadınlı, kişili durub yallı oynasın. Nadir hallarda. Nadir hallarda olur. Bax mən dünən toydaydım, axır mən dedim, abalam bir yallı gəldi, qız evi, oğlan evi, bir yallı. Mən özüm durdum ki, abalam dur durum da. Yəni nə edim istəyirəm? Cəmisi cəmisi. Bax maşallah olsun, Naxçıvan zonasında, zonalarımızın da öz rəqsi. 100-dən yuxarı yallısı var Naxçıvanın. Olmuşam olan toylarında. Heç nə, ay Yusuf, qardaş, qurban sənə, heç nə lazımdır öyle. Cəmsi 4 dənə, 6 dənə hərəkət lazımdır. Aha, nə hərəkətlərdir o? Sinxron, yalı hərəkət. Nə hərəkət, bir dənə gəlin bura, bir dənə göstərim. Mən də bilimdə, bir dənə toyda olaram. Acıca, acıca, bilmərəm. Bax. Hansı hərəkətlər, bir dənə gəlin bura. 4-5-6 dənə hərəkət bilsən hamısı, toyda onu hamısı eləyir, heç nə. Nə hərəkətlərdir? Nə? Hə, hə, tuturam, tuturam. Belə, hə. 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3,
ikinci hərəkət. İkinci. Yəni ki, adıca hərəkətlərini, bunu bütün hamısı bir 30-40-50 nəfər əl-ələ tutub elə sərək. Bəli, mikrofon. Qəşəng olar da. Onda yəni haradasa... Mən bir söz deyim, Yusuf əm. Biz idarə elədiyimiz toylarda musiqiçilərimizə şükür Allah, davul var, zurna var. Biz hər zaman biz hər zaman çalışırıq ki, yəni xeyir işlərdə, yəni yallı mütləq şəkildə olsun. Ən əsas da yəni Naxçıvan toylarında olanda şərur yallısı. Of, qadasın alaram. Mən bir söz deyim, Etibar müəllim, Allah canını sağ eləsin, bizim dəyərli sənətkarımızdır. Amma yəni o insanların, yəni Naxçıvan, şərur insanların artıq özləri onu bilirlər. Bir yallı gedirlər. Üstünə yallı elə insanların birlik rəmzidir. Belə yan bir olmaq, həmişə bir olmaq deməkdir. Ona görə doğrudan insanların birliyini göstərir. Biz bu barədə Şəmkir yallısı da gözəl olur. Biz bütün bunları seyredəcəyik yazıçılar. Şəmkir yallısı da olacaq. Nələr olacaq ekranlı reklamlardan sonra? Gözlüyün hələ qarşıda daha nə rəqslər, nə ifalar və daha nələr seyredəcəksiniz? Bütün bunlar bu cümə sabahında beləcə ondan sonra indi isə reklamlar. Həyatımızın ən xoş günü toylarımız. Onlar necə keçirilir? Toya rəng qatan rəqslərimiz. Musiqi ritmini tuta bilirikmi? Özümüzə xoş gəlməyən rəqsimiz kimisə qanı edirmi? Əslində toylarda necə oynamalıyıq? Şəmənim olar
çəmən olayım, mən sə şəhli bənövşəm, sən günəşə baxaydın, mən də sənə həmişəm. Sən bir çəmən olaydın, mən sə şəhli bənövşəm, sən günəşə baxaydın, mən də sənə həmişəm. Təşəkkürlər, təşəkkürlər Kamil, çox sağ ol, çox sağ ol. Vəli, əziz tamaşaçılar, Kamil lütfən eləyiləş və əziz tamaşaçılar, gəlin bizim Bakı sakinlərinə ünvanladığımız bir deyərdim sorğunu bərabər izləyək. Bəs görəsən, onlar nə cür rəqsi bəyənirlər? Özləri o cür rəqs edə bilirlər? Ümumiyyətlə, toylarda rəqsin bu cür olmasına münasibət nə cürdür? Gəlin Bakı sakinlərinə görək, bizim kameramıza nə cür cavablar verdilər? Bərabər izləyək. Bəzən toylarda elə rəqslərə rast gəlirik ki, utanmasan oynamağa nə var deyimi təsdiqlənir. Əslində, hər rəqsin öz hərəkətləri olsa da, bir çox hallarda necə deyərlər, qol qanad açmaq kifayət edir. Bəs görək, şəhər sakinləri toylarda hansı havaya qol qaldırır? Toylarda əsasən hansı rəqsləri oynayırsınız? Hələ belə də şey, sakin, belə atdan düşən rəqslərdən yox. Hansılarda atdan deyirlərsiniz? Nazirləmə, soran, nə bilim, cürü-bücürdə, nəlbəki. Nəsə o qəribə oynayanlara necə baxırsınız? O... Nə bilim, hərdən adamın xoşuna gəlir, hərdən yox. Hərdən pis oynayırlar, hərdən görürsən ki, yaxşı oynayır adam, xoş toydu da. Nəsə o qəribə oynayanlar var ya, məsələn, bir də gülməli oynayırlar. Onlara necə baxırsınız? Onlar da, onların da sümüyünə düşən havadır da oynayırlar. Ondan başqa nə ola bilər? İndi hər insan görürsən ki, biri lombard oynayır, biri... İndi şey oynayır, nədir o, tərəkəm oynayır, biri nə bilim nə oynayır, hər kəsən öz sümüyünə düşən havanı oynayır, başqa hava nə oynaya bilər? Toylarda əsasən indi ağır templərdən Uzundərədir, tens templərdən Süleymanıdır, bizə onluq rəqsi deyilir. İndi mən özümdə musiqiçiyəm, yəni bizdə bunları tədris eləyirlər. Çox gözəl yəni rəqslərimiz var. Hər insan yəni bacardığını oynamalıdır. Söhbət o deyir ki, yəni standart bu oyun budur. Düzdür, orada bəzi rəqslər var. İndi onları gedib ayrıca yəni istəyən gedib öyrənə bilər. Xüsusi kurslar təşkil olunur. Ən gözəli, ümumiyyətlə bizim Azərbaycan milli musiqiləri çox gözəldir və mən arzulayıram ki, gənclərimiz onları unutmasınlar. Amma ən çox sevdiyim tərəkəmə rəqsidir və hər zaman da gözəl rəqs edirəm o mahnını. Xarici musiqiləri də sevirəm, amma Azərbaycan musiqisini çalışmaq lazımdır ki, elə əvvəldə necə oynanılıb, rəqs necə qurulubsa, yəni o formada oynansa çox yaxşı olar. Mən oynamağı bacarmıram, ona görə də fərq yoxdur mənim üçün. Yəni, qeyri-adi tərzdə oynayanlar var, onlara necə baxırsınız? Ritmi bilmədən, necə gəlir? Ritmi bilmədən oynayanlara baxmıram ümumiyyətlə, amma yaxşı oynamağı bacaranları baxmağı xoş deyirəm, özümü oynamaya bacarmasam da. Əvvəl bizim ümumiyyətlə qəlbimizdə, sümüyümüzdə bizim milli rəqslərimiz var, amma bəzən vaxt ümumiyyətlə onu bilərəkdən rəqs eləmirik və ortada insan artıq yəni əllərini qaldırır, yəni belə toyun ortasında elə ritmə görə bir dənə belə eləyir, belə eləyir, oynanda iş bitir. Yəni mən rəqs elədim deyə heç kəsin qəlbini sındırmır. Etibar mənim, bəs yaxşı. Bəli, buyurun.
Yəni demək istəyirəm, bax görürsüz. Hamı da rəqqas ola bilməz. Yəni hamı da sizin, yəni sizin parametrlərinizə uyğun, sizin standartlara uyğun rəqs edə bilməz. Mən deyə bilmərəm. Təkrar eləmək istəmirəm. Yəni də mən çox şadam ki, bu qədər bax görürsüz, müəllimlər yetişdirmişəm. Mən elə indi mən olmasın, tələbələr yetişdirmişəm. Onlar da öyrədirlər. Qoy bizim xalq rəqslərimizi, xalq rəqslərimizin hərəkətlərini bilsinlər. Ancaq siz demişkən, üzr istəyirəm, Əndirabadı eləməsinlər bu hərəkətləri. Elə bu Əndirabadını gəl izləyə. Bir dənə Əndirabadı varmı orada? Bir dənə daha bir videomuz. Gəlin bərabər izləyək. Əndirabadı rəqs etmək toyda nə qədər kənardan, nə qədər gülünc, başqalarını isə nə qədər deyədim, xoş görünür. Gəlin bərabər izləyək hazırda. Ay, bu toydur. Burada nə inəmək lazımdır? Oynamaq lazımdır. Buradan eşit, buradan da oyna da. Biz oynamırlar. Biraz emosiya azdır. Emosiya. Ada biraz dili oynayayım da. Əziz dostlar. Yəni bu da var. Hər kəs öz bacardığı kimi toyda rəqs eləyir. Öz rəqslərimizdir bunlar. Hər kəs bacardığı kimi rəqs eləyir. Onun kənardan biraz yəni komik görünüşsə, amma biz də bunu göstərdik sizə ki, çünki burada professional, peşəkar bir rəqqas əyləşir. Bax, bu yüzdən də biz bunu nümunə kimi göstərmək istədik ki, belə rəqslər nə qədər məqbul, nə qədər qeyri-məqbuldur. Mən indi zamanı gəlib sizə sponsorları təqdim edim. Daha sonra reklam fasiləsindən sonra isə əlbəttə ki, Bəyin Oğurlanması filmində o əsl deyil, nümunəvi rəqslər var orada. Onları sizə göstərəcəyik az sonra reklam fasiləsindən sonra, amma hazır reklam onları sizin nəzərinizə çatdırın. Belə ki, Niyeli Sarayı. Fərqli dizayn, maraqlı üslub və yüksək keyfiyyət axtaranlar məhz Niyeli seçirlər. Avropa milli mətbəximizin ən ləzzətli təamlarını Niyelidə dadmaq olar. Peşəkar səviyyədə xidmət Niyelinin daha bir özəlliyidir. Ümumiyyətlə həyatımızda elə önəmli tarixlər var ki, biz bu tarixləri unudulmaz xatirəyə çevirmək istəyirik. Bu işdə yenə də Niyeli bizim arzuladığımız məkandır. Məşhurlar hər zaman Niyeli seçirlər. Niyeli sarayında iyul və avqust aylarına 300 nəfərdən artıq qonaq üçün məclis sifariş edənlərə 20% endirim olunacaqdır. Ünvanı söyləyim. Nəsimi rayonu 3-cü mikrorayon dairəsinin yanı. Əlaqə telefonları 012-439-66, mobil 050-439-66 və əlbət ki, Nur çörəkləri, Nur Şedin Nur çörəkləri ilə açma çıxanlıqı sayəsində mayadan 3 dəfə az istifadə olunub burada. Çörəyin üzərində yağın olmaması istehsal prosesində yalnız undan istifadə edilməsidir. Ən əsası, çörəyin tam bişmə prosesi 4 kameralı çörək bişirmə sobasında həyata keçirilir. Və bir də ki, onu söyleyeyim sizə ki, marketlərə görəcəksiniz. Çörəyin bu kağız paketlərdə qablaşdırılması 10 təravətli və yaxşı qalmasını təmin edir. Bir şey söyləyim ki, bütün marketlərdə nur çörəkləri var. Gedin, alın, istin, deyin. Ondan sonra Yusif dedi ki, mənə nur çörəyi verin. Səhər-səhər bizim dünyanın ən dadlı mətbəxin təamları Azərbaycan mətbəxidir. Bizim bu yeməkləri, beləcə nur çörəkləri, nur şedin səhər qəhvaltısında, günorta nahar yeməyində, axşam şam yeməklərində nur çörəyi sizin masanızda əski olmasın. Çörək də bərəkətdir. Bərəkəti ilə nur çörəyi də evinizdə olsun. Hazırda gəlin bağlanaq reklama, reklam fasiləsindən sonra isə əlbəttə ki, Bəyin Oğram filmini hər bir kəs seyredib, oradakı o gözəl rəqsləri bərabər seyredəcəyik. İndi isə bağlanaq reklamlara. Verilişin sponsorları: dadlı və doyumlu nur çörəkləri, şad günlərinizin məkanı Niyel Şadlıq Sarayı.
Həyatımızın ən xoş günü toylarımız. Onlar necə keçirilir? Toya rəng qatan rəqslərimiz. Musiqi ritmini tuta bilirikmi? Özümüzə xoş gəlməyən rəqsimiz kimisə qanı edirmi? Əslində toylarda necə oynamalıyıq? Əziz tamaşaçılar, bəli, rəqslərimiz nə qədər varsa, onları biz filmlərimizdə də görürük. Hər o vaxtlar nələ olmasın, bu olsun. Arşım olan film nə qədər gözəl bir rəqs. O Süleymanını orada biz gördük. O, Allah rəhmət eləsin böyük sənətkarımıza, onun ifasında. Və bizim bu ən sonda bir bəyən uğraması filmdə olan o kadrlar var idi. Gəlin onları bərabər izləyək və nə qədər xoşdur bizə o cür yədim rəqsləri görmək, filmlərimizdə də bunu əlbəttə təbliğ etmək bizim əlbəttə ki, əsas dəyərlərimizdən biridir. Gəlin izləyək bərabər. Hop! Mənim havam uçan. Bu kimdir? Zavqozun direktoru Hidayət Məlimin şoferidir. Hidayət Məlim, vəziyyət necədir? Qismətimmiş qızılı gülünün butası. Sən olasan 9-10-lu atası. Evini boyunu bükügü görəndə incimesin bey evinin qudası. İgidlərin yoxdur sayıb yerdə, bəy oğlanın yoxdur tayıb yerdə. Görüm abek toyun mübarək olsun, sağ dışına sol dışına borc olsun. Görüm abek toyun mübarək olsun, sağ dışına sol dışına borc olsun. Gəlin havası çalın. Mükəmməl rəqslər idi və bu rəqslər əlbəttə nə qədər varsa bir o qədər bizim filmlərimiz mükəmməl olacaq. Əlbəttə ki, hamımıza xoş oldu. Bugün biz rəqsdən yetərli qədər danışmaq istədik. Peşəkar ifadını dinlədik. Peşəkar ifadan da peşəkar rəqqat gəldi bura. Rəqsin özəlliyini, orijinal milli rəqsimiz nə cür olmalıdır bunu göstər. Düzdür, xanımların orijinal təzə rəqslənməsini Gülay bizə göstərmək istəyirəm. Eybi yox, borc olsun. Gələn dəfə gələndə. Toya dəvət eləyirsiniz gələn. İnşallah toya. Bəli, bizim operatorumuz anarım yaxında toy olacaq. Gülay orada olacaq. Əsr rəqsi orada göstərəcək. Toyda söhbət getdi səhz tamaşıda. Bizim əməkdaşımız Ayçi rəhbəri Fikrət Əzimovu da ürəkdən təbrik edirik. Ad gün mübarək olsun. Mən də sponsorumuzdan Yusif Nur Məlim. Çörəyindən, sənə bir Nur çörəyindən bir hədiyyə. Çörəkli veriliş oldu. Bəli, çörəkli. Bəli, Allah çörəyinizi, bərəkətinizi sabahları bol eləsin. Bizim ansamblımızda Elnur bəy var. Allah gözəl musiqiçimiz. Onun dayısı oğlunun nişanıdır. Fuad bəyə təbrik eləyirik. Biz də təbrik edirik. Xoşbəxt olsunlar. Bütün subaylarımıza nəsib olsun. Amin inşallah. Mən bir söz deyim Yusif müəllim. Bir deyə bilərəm. Çox qısa buyurun. Ümumiyyətcə mən heç kimin əziyyətini yerə vurmağı, yəni onu sevən insan deyiləm. Solo band instrumental ansamblı. Peşəkar musiqiçilər hazırda. Peşəkar musiqiçilər və gözəl insanlar ən əsası. Sənə qardaş olaraq dostlar, bəli, bəli. Toy mərasimi tədbirlərdə müşahidə edirlər. Həmişə xoş günlərdə bir yerdə çalışırıq. Halal olsun inşallah, peşəkarcasına ifalar. Bu günlük, bu həftəlik bu qədər. Etibar bəy, dərin təşəkkür bildirmək istəyirəm. Dünən Rüstəm gəlmişdi, bu gün atası gəldi bu bura. Astarıya da salamlarımızı yetirək. Yetirək bizim canımıza. Cabir müəllim, Astaradan salamlar. Rəqs aləminə qulluq eləyirəm. Bəli, təşəkkür edirik sizə, tamaşaçılar. Bu gün özümə də xoş oldu. Nə isə, bu günlük bu qədər, ən sonda oturmaq üçün çörəyi sonra yeyəcəksən. Ən sonda hər ikinizin ifası canlı ifa ilə ondan sonra bu günlük sona çatır. Yeni iş həftəsi görüşəcəyik. İstəyən olsa gəlib rəqs eləyə bilər. Siz də ekran başında rəqs eləyə bilərsiniz.
Millətimiz qızıl gülü qutarsın. Sən olasan yedi yoğul atarsın. Qız evini boynu bükü görəndə İnciməsin bəy evini qudarsın. Qismətimiz qızıl gülü qutarsın. Sən olasan yedi yoğul atarsın. Qız evini boynu bükü görəndə İnciməsin bəy evini qudarsın. İgidlərin çoxdur sayı bu yerdə. İkimiz bilemez.